Hörmətli kanal izləyicilərimiz, Masazır qəsəbəsində əsas yoldan 200 metr aralıqda 2-ci dərəcəli marşrut yolunda 10 sod torpağın içində 120 kvadrat 3 otaqlı həyət evi satışa çıxmışdı. Hal-hazırda sizi həyətlə tanış edirəm. Gördüyünüz kimi bura qarajdır. Həyət çox genişdir. Gördüyünüz kimi bu həyət evin bağıdır. Müxtəlif meyvə ağacları var. Gördüyünüz kimi bağ 8 sotdadır. İndi isə sizə mənzilin daxili ilə tanış edirəm. Gördüyünüz kimi belə bir koridor yaratmışlar. Gördüyünüz kimi belə bir kuxna da var çöldə. Biz hələ mənzilin daxilində deyilik. Müxtəlif xeyir-şər işlərini burada görürlər. Gördüyünüz kimi bura qarajın arxa hissəsidir. İndi isə mənzilin daxili ilə tanış edəcəyəm. Bir daha xatırlatma edirəm ki, mənzilimiz 3 otaqdan ibarətdir. Girişdə sağ tərəfdə düz sanitar qovşaq. Sol tərəfdə yataq otağıdır. Sağ tərəfdə mətbəx. Solda ikinci qapı zaldır. Çox böyük zal var. Kamen işləyir. İkinci yataq otağıdır. Xatırladım ki, qaz su işığı daimidir. Məktəbə yaxın bir yerdə yerləşir. Avtobus dayanacağının yaxınlığındadır. Mənzillə bağlı ətraflı məlumat almaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, kanalımıza abunə olun və bizi izləməkdə davam edin.